Salam, hər bir vaxtınız xeyirli olsun. Demək, belə bir orijinal fen təmirə gətiriblər. Bu vəziyyətdədir, pər özününki deyil. Arxa hissəsi sınıb. Şurup özünün deyil. Demək, arxasından belə bir paduşka çıxdı. Yəni, bunun heç buna adiyyatı yoxdur. Buradan sınıb, şaybatçıdan qoyulub, çöldən qoyulub. Bu hissəni buraya yapışdırıblar. Bu hissədə bizdə olan donurdu. Bunu ilə əvəz eləyəcək. Hissələri qoyduq. İçeri boşalsın. Bütün hissələri dərmanladıq. Bunları qurumağa qoymuşuq. Qurumağa qoymuşuq. Pəri çıxartdıq. Bu pər buna aid deyil. Bu hissədə vtulkada yeyilmə var. Lift var, belə deyək. Vtulkanı dəyişdik korpusdan bir yerdə. Təmizlədik. Mühərriki. Bunların hamısını təmizlədik. Belə bir işlənmiş pər. Mühərrikin üzərinə bərpa eləyəcəm. Rezinləri taxdıq. Spiralı qoyduq. Bizdən belə yastıqda qoyacaq. Mühərrikin yastığı. Bu üstündə olan arxalığın ağ hissəsi də yox idi. Bu hissəni sökürük. Ona görə ki, bu fena adiyyatı yoxdur. Yəni, bu əriyəndir. Burada bir şey göstərəcəm sizə. Elə olmaz. Bu zakrovka olub, sonra taxılmalıydı. Orijinal budur. Bunu kablo bərpa eləyək. Bu qaydada kablo təmizlədik. Zakrovka elədik. Bunun vidi olsa da fikir versəz əriyib. Amma bu tekstalitdəndir. Sonda mühərriki də dəyişdim. Arxasına setka da yığdım. Yəni mühərrik mən deyən olmadı, biraz zəif idi gücüm. Obmotkalarında qırıqlar var. Bu da nəticə. İstəyir öz yerində gücün götürür. Mühərrik öz yerində sarma yoxdur. Vibrasiya yoxdur. Bu qədər. Çox sağ olun izlədiyinizə görə.